Moskvada Xocalı və Holokost qurbanlarının xatirəsinə həsr olunmuş konferans keçirildi. Anın tədbiri Rusiyalı Azərbaycanlı Gənclər Birliği və Yahudi Gənclər Təşkilatının təşəbbüsü və Heydər Əliyev Fondunun Rusiyadakı nümayəndəliyinin, eləcə də Azərbaycan Rusiyadakı səfirliyinin dəstəyi ilə təşkil olundu. Tarixin dərsləri və bəşəriyyətə qarşı törədilən cinayətlərin vaxtında qarşısının alınmasında müasir gənclərin rolu mövzusunda keçirilən konferansa Azərbaycan, Rusiya, İsrail, Almanya'dan tanınmış siyasi və ictimai xadimlər də onlayn formatda qoşuldular. Bugün tarixdə çox mühüm gündür. Tək Azərbaycan xalqı üçün yox, həm də Yahudi xalqı üçün vacibdir. Çünki Azərbaycan və Yahudi xalqını birləşdirən bir çox məqamlar var. Tarixdə ilk dəfədir ki, Xocalı ilə Holokost faciəsinə birlikdə həsr edilən konferans keçirilir. Və mən əminəm ki, bu tarixlərin qeyd olunmasını biz ənənəyə çevirəcəyik ki, bu qanlı faciələr haqda dünya məlumatlansın və gənclər unutmasın. Молодое поколение не забывало. İlk növbədə gənclər Xocalı, Holokost kimi faciələrin tarixi məğzini anlamalıdır. Bu tarixlərin vacibliyini, əhəmiyyətini dərk etməlidirlər ki, bu hadisələri unutmasınlar. Konferansda çıxış edən Azərbaycan Rusiyadakı baş diplomatı Polad Bülbüloğlu, Azərbaycan xalqının bu il Xocalı soyqırımının il dönümünü qalib xalq kimi qeyd etdiyini vurguladı. Səfir hazırda Azərbaycan tarixinin saxtalaşdırılmasının davam etdiyinə diqqət çəkərək, son vaxtlar Rusiya mətbuatında 1-ci Qarabağ müharibəsinin Kür-Sumqayıt hadisələri ilə başladığı barədə məlumatlar yayıldığını bildirdi. Polad Bülbüloğlu qeyd etdi ki, ilk qan Sumqayıtda tökülməyib. 22 fevral 1988-ci il tarixində Əsgəran bölgəsindəki Ermənistan ərazisində iki gənc Azərbaycanlı oğlan öldürülüb və bu da Azərbaycanda geniş ictimai etiraza səbəb olub. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin Humanitar Proqramlar Şöbəsinin rəhbəri, fəlsəfi ilmlər doktoru Tamilla Əhmədova isə çıxışında Xocalı faciəsini Azərbaycan tarixinin ən ağırlı səhifələrindən biri adlandırdı. Qeyd olundu ki, 2008-ci ildə Xocalıya ədalət kampaniyası başladılıb. Heydər Əliyev Fondunun vitse-prezidenti, Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevan təşəbbüsü və rəhbərliyi ilə başlayan bu kampaniyanın fəalları cəmiyyətin ən fəal hissəsi olan tələbələr və gənclərdir. Çıxışlarında Rusiya Dövlət Dumasının deputatı, Rusiya-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun rəhbəri Dimitri Saveliyev, Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycan icmasının rəhbəri, Milli Məclisin deputatı Tural Gəncəliyev, Siyasi Tədqiqatlar İnstitutunun direktoru Sergey Markov da Xocalı soyqırımının bəşəriyyət tarixində ən dəhşətli terror faktı olduğunu qeyd etdilər. И резня Хоцалы без сомнения была актом геноцида против народа Азербайджана. Xocalıdakı qətliyam şübhəsiz ki, Azərbaycan xalqına qarşı soyqırım aktı idi. Üstəlik, başqalarından fərqli olaraq bu soyqırım aydın bir siyasi məqsədlə çox rasional hesablanmışdı. Bu bir növ millətlər arası savaş deyil, aydın siyasi bir plan idi. Rasionalni, как это часто бывает. Нет, это был чёткий политический план. Dağlıq Qarabağın digər kənd və şəhərlərindəki mülki şəxslərin dəhşət və qorxu içində qaçması üçün Xocalıda bu mülki qırğın təşkil edilmişdi. İx, sel, qaradov, pasiolkov, Nagorno Qarabağ nəsilionu azərbaycansım, v ujasi i strahi za svoyi zizni, zizni svoyiq blizkih, brosi vse, bijali. Azərbaycan Gənclər Birliyinin rəhbəri Leyla xanım Əliyevan təşəbbüsü ilə 10 ildən artıqdır ki, artıq Justice for Xocalı aksiyası bütün dünya ölkələrində böyük miqyaslı formatda keçirilir və bu il ilk olaraq biz beynəlxalq formatda konferans şəklində keçirməyə qərar verdik və ümid edirəm ki, bizim bu konferansımız hər il mütəmadi olaraq keçiriləcək. Tədbir çərçivəsində Xocalı və Holokost faciələrindən fotoşəkillər də konferans iştirakçılarına təqdim olundu. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.